Səbrə Badrayon 5-dəli, Yaxadəllək və Qarabucaq kəndlərindəki əkin sahələrinin suvarma suyu ilə təminatı yaxşılaşdırılır. Mövcud torpaq kanallarının yerinə biri beton, digəri isə nov kanal olmaqla iki yeni kanal çəkilir. Məqsəd həm də torpaqları təkrar şoranlaşmadan qorumaqdır. Hazırda tikililərdə son tamamlama işləri aparılır. Yeni kanalların tikintisinə ötən ilin əvvəlindən başlanılıb. Beşdəli kəndi ərazisindən keçən torpaq məcralı kanal betonla üzlənilir. Ümumi uzunluğu 1450 metr olan yeni kanalın 95%-dən çox hissəsində tikinti işləri yekunlaşıb. Artıq yenilənən kanalın hazır olan hissəsindən təyinatı üzrə istifadəyə də başlanılıb. Hal-hazırda Beşdəli kəndində desək ki, kanalın üzərində olan hidrotehniki qurğular hamısı tikilib hazırdır. 50 metr sahəmiz qalıb, o da iyun ayın axırına kimi istifadəyə veriləcəkdir, qutaracaq. O cümlədən Yaxadəllək kəndindən nov kanalın uzunluğu 2125 metrdir. Onun tamamlama işləri də qutarır. Yaxadəllək kənd ərazisində çəkilən nov kanalın tikintisi başa çatan hissəsində də suvarma suyun ötürülməsi təmin edilib. Qeyd edək ki, yeni inşa edilən su kanallarının istismara verilməsi ilə Beşdəli və Yaxadəllək kəndlərlə yanaşı Qarabucaq kəndinin ərazisindəki əkin sahələrinin də suvarma suyu ilə təminatı yaxşılaşacaq. Kanalın dolmağına sutkalarla, məsələn neçə sutkalarla vaxt lazım ki, bu hələ kanal dolsun. Ancaq beton kanal belədir ki, nasosun işləməyi ilə su sahədə fermerə çatır, həmin dəqiqədə çatır. Yəni, bu o deməkdir. Yəni, həm vaxt itkisi burada yoxdur, vaxt itirilmir, həm məsələn suvarmada su itkisi yoxdur. Bu özü böyük bir irəliləyiş nailiyyət. Əkin sahələrində vaxtında və lazımə qədər su ötürülməsində fasilə yaranmasın deyə su ötürücü qurğularının məhsuldarlığı da artırılıb. Belə ki, sözgedən kanalları su ilə təmin edən üzən nasos stansiyalar və 6 su nasosu yenilənib. Hər iki kanala su Kürçay üzərində yenisi ilə əvəz olunmuş üzən nasos stansiyalar vasitəsilə ötürülür. Bu da çayda suyun səviyyəsinin qalxmasından və enməsindən asılı olmayaraq həmin kanalları daim suvarma su ilə təmin etməyə imkan verir. Ümumiyyətlə, yeni kanalların çəkilməsi ilə rayonun 3 kəndinin ərazisində 4 metr hektara yaxın əkin sahəsində suvarma suyu sarıdan yaranan çətinlik bir dəfəli həllini tapacaq. Həmçinin su itkisinin qarşısı alınmaqla kanallar keçən ərazilərdə torpaqları təkrar şoranlamadan qorumaq da mümkün olacaq. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Seymur Məmmədov, Xəbərlər.